Baxaq ikinci suala. Verilənlər arasında hansı iş üsuluna aid variant verilməyib? Baxın müəllimlər, hansı ki bu tipli sual MİQ imtahanında da bizim qarşımıza çıxmışdı. Variantlar verilir, hansı varianta aid iş üsulu verilməyib? İndi gəlin bunu tapaq müəllimlər. Verilənlər arasında hansı iş üsuluna aid variant verilməyib? Əsərin, tarixi hadisənin, problemin təhlili, dəyərləndirilməsi, proqnozlaşdırılması, yeni həll yolunun yaradılması üçün istifadə edilən ən uğurlu iş üsulu hesab edilir. Bu bizə nəyi xatırlatdı müəllimlər? Baxın, təhlil eləyəcəyik, dəyərləndirəcəyik, əsərin, tarixi hadisənin, problemi təhlili, dəyərləndirilməsi, proqnozlaşdırılması, yeni həll yolunun yaradılması bizə nəyi xatırlatdı? Bir növ Bloom taksonomiyasını xatırlatdı, düzdürmü? Hansı ki biz burada təhlil aparacağıq, dəyərləndirmə aparacağıq, anlama tələb olunur, yaratmaq tələb olunur və bunların hər birini biz Bloom taksonomiyasında öyrənmişik. Həmin mərhələyə də uyğun gəlirsə, iş üsulu olaraq biz nə seçə bilərik variantlarda? Əlbəttə ki, Bloom kubu. Bloom kubuna aid variantlarda Bloom kubunu gəlin çıxaq. Şagirdlər bu iş üsuluna fərdi başlayırlar. Fəaliyyəti sonuna qədər bir neçə dəqiqədən bir qrup ölçüsünü 2 dəfə artıraraq daha geniş söhbət qrupları yaradılar. Bu bir növ belə deyək də, düşün, cütləş, bölüş, paylaş texnikasını bizə xatırladır. Təbii ki, həmin iş üsuluna aid deyil. Bizə deyir ki, fərdi başlayırlar. Daha sonra bir neçə dəqiqə ərzində qrup ölçüsü 2 dəfəyə qədər artır. 2 dəfəyə qədər artan hansı idi? Əlbəttə ki, qartopu texnikasından burada söhbət gedir. Cavabımız qartopu texnikasıdır. Tədqiqatda, kriminologiyada, jurnalistikada istifadə olunur, yaradıcı düşüncəni aktivləşdirir. Burada müəllimlər tədqiqatda əlavə də edə bilərik, layihənin hazırlanmasında da istifadə oluna bilər bu üsul və bizə kriminologiyada, jurnalistikada daha çox belə deyim, suallar texnikası olaraq biz bunu tanıyırıq. Suallar texnikasıdırsa, əgər biz nə variantını seçə bilərik? 4N1 KH üsulu, bunun da çıxdıq cavabdan. Keçirilən mövzuların anlama səviyyəsini yoxlamaq üçün istifadə edilir. Şagirdlər verilən sözlərin ortaq cəhətini tapıb, bir sözlə ifadə etməlidir. Ortaq cəhətini biz harada öyrənmişdik müəllimlər? Yəni, məsəl üçün, müəllim uşaqlara verir qarpız, çiyələk, böyürtkən. Bunları bir sözlə ortaq cəhətindir. Müəllim, şagird bunun bir sözlə ortaq cəhətini nə deyə bilər? Hər biri gilə meyvədir. Bunu uşağın səsləndirməsi anlayışın çıxarılması olacaqdır. Yəni, ortaq cəhətini biz tapırıqsa, anlayışın çıxarılması olacaqdır. Və müəllimlər, baxaq, verilənlər arasında hansı iş üsuluna aid variant verilməyib deyirsə, insert metoduna aid bir variant təqdim edilməyibdir bizlərə. Cavabımız da olacaqdır. D variantı, insert metoduna aid heç bir variant verilməyibdir. Aha, cavabımız oldu D variantı. Növbəti suala baxaq. Baxaq, üçüncü suala, daha doğrusu, üçüncü sualda bizdən nəyi istəyir? Müəllim Haynes hekayəsini şagirdlərə danışır. Sonra şagirdlərə söyləyir. Haynes'ın yerinə olsaydınız nə edərdiniz? Nuray adlı şagird deyir. Yoldaşımı xilas etmək üçün əlimdən gələni edərdim. Kohlbergin mənəvi inkişaf nəzəriyyəsinə görə şagird mənəvi inkişafın hansı səviyyəsindədir? Universal etik prinsip, itaət və cəza, sosial müqavilə, qəbul olunma, individualizm. Əlbəttə ki, müəllimlər, yəni şagird burada düşünür ki, mən yoldaşımı xilas etməliyəm, onun da əlimdən gələni edərdim. Kohlbergin nəzəriyyəsinə görə bu olacaqdır sosial müqavilə. Cavabımız olacaqdır C variantı. Sosial müqaviləyə əsaslanır bu. Növbəti suala baxaq. Növbəti sualda bizdən nəyi tələb edir? Buyurun, sualı ilk olaraq siz baxın. Şagird hekayənin əvvəlində, ortasında, sonunda əsas qəhrəmanın xüsusiyyətlərinə aid nümunə gətirir. Yine qeyd edək, hekayənin əvvəlində, ortasında, sonunda əsas qəhrəmanın xüsusiyyətinə aid nümunə gətiriləcək. Verilən bu situasiyaya idraki sahənin və biliyin növünü qeyd edin.
Nümunə gətirmək nəyə əsaslanır müəllimlər? Nümunə gətirməyi biz belə başa düşürük ki, şagird əgər anlamadığı bir şeyə nümunə gətirə bilərmi? Xeyr. İlk olaraq biz başa düşməliyik və başa düşdüyümüz bir şeyə nümunə gətirə bilərik və yaxud izah edə bilərik. Bu izah etmə də ola bilər. Nümunə gətirmək üçün ilk olaraq bizdən anlama tələb olunur. Aha, taksonomiyanı, icra taksonomiyası yazdıq bura. Və biliyin növünü istəyir. Nümunə gətirirsə, deməli uşaq bunu, məsəl üçün A variantına baxaq, burada prosedural bilik olaraq qeyd edilib. Burada bir proses gedirmi deyəcəksiniz müəllim? Xeyr, proses getmir və proses getmədiyinə görə biz bunu anlamaq olaraq götürə bilmərik. Daha doğrusu prosedural bilik olaraq götürə bilmərik. B-yə baxaq, anlama, konseptual bilik. Bəli, konseptual bilik, şagirdin nümunə gətirməsi bilik olaraq soruşursa, konseptual biliyə aid ola bilər. Cavabımız da olacaqdır. 4-cü sualda B variantı, anlamaq, konseptual bilik. İdarəçi taksonomiyaya görə şagirdin nümunə gətirməsi anlamaq olur. Biliyə görə isə, biliyin növünə görə nümunə gətirirsə, konseptual bilik olacaqdır. Cavabımız olacaq B variantı. Növbəti suala baxaq. Verilən fikirlərdən hansı yanlışdır? Yenə də bizdən yanlış fikir istəyir. Müəllim dərs ilinin əvvəlində şagirdlərdən gözləntiləri var. Müəllim qaydaları şagirdlərlə birlikdə tərtib etməlidir. Reaktiv müəllim yanaşmasında müəllim qaydaları şagirdlərlə birlikdə tərtib edir. Buzqıran strategiyası müəllim-şagird, şagird-şagird münasibətində effektivdir. Şagird münaqişələri zamanı seçim çaxı strategiyasından istifadə edilə bilər. Bu sual sinfin idarə edilməsi ilə bağlı olan bir sualdır desək doğru olar. Və müəllimlər, baxın, müəllim dərs ilinin əvvəlində şagirdlərdən gözləntiləri var. Bəli, gözləntilər dərs ilinin əvvəlində müəyyənləşdirməliyik ki, mən şagirdimdən il ərzində nələri gözləyirəm. Bunu da biz dərs ilinin əvvəlində uşaqlara bildiririk. Dərs ilinin sonunda təbii ki, biz uşaqdan gözlənti istəyə bilmərik. Müəllim qaydaları şagirdlərlə birlikdə tərtib etməlidir. Doğru yanaşmadır. Müəllim əgər özü qaydaları tərtib edirsə, bu yanlış yanaşma olacaq. Müəllim qoyduğu qaydanı şagirdi ilə birlikdə tərtib etməlidir. Doğrudur. B variantı. Reaktiv müəllim yanaşması, C variantını sona saxlayaq. D-yə baxaq. Buzqıran strategiyası müəllim-şagird, şagird-şagird münasibətində effektivdir. Doğrudur bu da. Buzqıran strategiyasına bir izah verin. Buzqıran strategiyası bəlkə də bilmirsiniz, sual verə bilərsiniz nədir? Buzqıran strategiyası müəllimlər, müəllim-şagird arasında və yaxud şagird-şagird arasında soyuq münasibət var. Məsəl üçün, müəllim sinifə yeni bir şagird gəlibdir. Bu uşaq sinifdə heç kimi tanımır və istər-istəməz uşaq bir-birlərini tanımayanda aralarında konflikt yarana bilər. Uşaqlar nə zaman bir-biri ilə daha yaxşı münasibətdə olur? Bir-birlərini tanıdığı zaman. Müəllim elə bir şərait yaradır ki, bu uşaqlar bir sinifdə bir yerə düşür və başlayırlar bir-biri ilə söhbət aparmağa. Sevdiyi yeməkləri, sevdiyi kitabları, hansı fənni daha çox sevdiyini, bacısı, qardaşı varmı, adları nədir, yaşı neçədir? Uşaqlar bu cürünə başlayırlar ünsiyyət qurmağa və uşaqlar arasında olan o soyuq münasibət, buzlar əriməyə başlayır. Və buzlar əridiyinə görə də bu strategiyanın adı olub da buzqıran strategiyası. Yəni, uşaqlar arasında olan o soyuq münasibəti biz aradan qaldırmaq üçün, buzları əritmək üçün, belə deyək, buzqıran strategiyasından istifadə edirik. Və müəllim-şagird, şagird-şagird münasibətində effektivdir. Şagird münaqişələri zamanı seçim çaxı strategiyasından istifadə edilə bilər. Bəli, bu da doğru yanaşmadır. Məsələn, uşaqlar çarxı fırladırlar, orada əl uzadaraq barışmaq və yaxud üzr istəmək. Çarxda hansı çıxsa, uşaqlar artıq onu tətbiq edəcəklər. Seçim çarxı strategiyasından istifadə edə bilərlər. Reaktiv müəllim yanaşmasında müəllim qaydaları şagirdlərlə birlikdə tərtib edir. Baxın müəllimlər, proaktiv müəllim yanaşmasında müəllim uşaqlarla birlikdə qaydaları tərtib edir. Reaktiv müəllim yanaşması hansıdır? Müəllim özü burada qaydaları qoyur, müəllim özü şagirdlərin fikrini önəmsəmir. Müəllim hər bir şeyi müəllim edir də. Müəllimin B planı olmur. Müəllim uşaqlarla çığıraraq danışır, bağıraraq danışır. Bu cür yanaşmana biz reaktiv müəllim yanaşması və qaydaları müəllim özü tərtib edir. Uşaqları nəzərə almadığına görə hansı fikir yanlışdır deyirsə, biz B variantını, C variantını seçə bilərik. Cavabımız olacaq da C variantı. Növbəti suala baxaq. Əgər bu tip videoların ardına gəlməyini istəyirsinizsə,
kanala abunə olmağı təbii ki, unutmuruq müəllimlər. Eyni zamanda da bilirsiniz ki, artıq mən neçə həftədir ki, sizlərə imtahan tipli suallar təqdim edirəm və inşallah ki, bunun da nəticəsində imtahanı ödənişsiz hazırlaşan, ödənişli şəkildə hazırlaşan müəllimlərə məqsədim dəstək olmaqdır. İnşallah ki, bunun da faydasını imtahan zamanı görmüş olarsınız. Keçid edək 6-cı suala və sizlər də mənə dəstək olmaq istəyirsinizsə, təbii ki, bunu paylaşmağı, həmkarlarınızla paylaşmağı unutmursunuz. Baxaq. Şagird özü qərar verməkdə çətinlik çəkir. Şagirdin özü qərar verəndə burada çətinliyi varsa, müəllimin hansı addımı effektiv olar? Şagirddə özünü idarə etməyi bacarığına formalaşdırmaq lazımdır. Müəyyən konseptlə bağlı nəticəyə gəlməsi üçün ona ehtiyacı olduğu qədər vaxt verilməlidir. Digər şagirdlərlə kommunikasiyaya cəlb olunmalıdır. Şagirdə düzgün şərait yaratmaqla onların özlərinin öyrənməsinə nail olmaq lazımdır. Şagird səhvlərinə düzgün cavab verməklə ona stimul aşılaya bilərsiniz ki, bu növbəti prosesin qərarlarında istifadə etmək ona kömək edəcəkdir. Baxın müəllimlər, şagirdə özünü idarə etmə bacarığını formalaşdırmaq lazımdır. Axı özünü idarə etmə bacarığını biz formalaşdırsaq da, şagird özü qərar verməsini, bu problemi aradan qaldırmayacaqdır. Ona görə də biz A-nı doğru kimi götürə bilmərik. A getdi. B-yə baxaq. Müəyyən konseptlə bağlı nəticəyə gəlməsi üçün ona ehtiyacı olduğu qədər vaxt verilməlidir. Təbii ki, biz dərs prosesində uşağa vaxt verməliyik və vaxtı da təbii ki, nəzərə almalıyıq. Çünki uşaq bəlkə elə 30 dəqiqə ərzində düşündü, dərsin yarısı geçmiş olacaq da. Ona ehtiyacı olduğu qədər vaxt verilməsi, təbii ki, bu da uşaqda özünü qərar verməklə bağlı çətinliyi aradan qaldıran bir proses deyil. B-də getdi. Digər şagirdlərlə kommunikasiyaya cəlb olmalıdır. Yəni, ünsiyyətə keçməlidir. Ünsiyyətə keçməsidir. Yəni, şagirdin özü qərar verməsində olan çətinliyini aradan qaldırmayacaqdır digər uşaqlarla ünsiyyətdə olması. Şagirdə düzgün şərait yaratmaqla onların özlərinin öyrənməsinə nail olmaq lazımdır. Bəli, biz şagirdin düzgün şərait yaratmalıyıq ki, uşaq özü öyrənsin və bu qərar verməklə bağlı çətinliyini aradan qaldırmağa uşağa köməklik göstərəcəkdir. D variantını biz doğru hesab edə bilərik. 6-cı sualımızda doğru olan variant D variantıdır. Keçid edək növbəti sualımıza. Burada da bizə yenə də taksonomiyanı istəyir. Hansı ki, müəllimlərin ən çox yararlı yeri. Tapşırıq, Pifaqor teoreminə görə tərəfləri 9 sm və 11 sm olan düzbucaqlı üçbucaqlının hipotenuzunu tapın. Tapşırıq, təfəkkürün hansı növünə, idraki sahənin hansı mərhələsinə aiddir? A variantı, anlamaq, məntiqi təfəkkür, təhlil etmək, yaradıcı təfəkkür. Baxın, müəllimlər, ümumiyyətlə, burada düstur bizə verir Pifaqor teoreminə görə. Biz bunu həll edəcəyik də. Buna görə bizdən yaradıcı təfəkkür axı tələb olunmur. Gəlin variantlarda haradasa yaradıcı təfəkkür varsa çıxaq. Elə B variantında onu da çıxdıq getdi. Məsəl üçün, düşünə bilərsiniz ki, axı şagird burada misal məsələ həll eləyir və tətbiq etmək mərhələsi olacaqdır. Xeyr, müəllimlər, tətbiq etmək deyil. Hansı ki, Pifaqor teoreminə görə deyir və düstura əsasən biz uşağın nəyisə yerinə yetirməsi anlamaq mərhələsi olacaqdır. Biz bunu daha əvvəlki illərdə tətbiq etmək götürürük, amma sonradan qayda təbii ki, bilirik, dəyişildi və indi hal-hazırda bunun cavabını biz anlamaq olaraq götürəcəyik. Gəlin, elə variantlarda da harada tətbiq varsa, çıxaq, məsəl üçün, Y variantında var, anlamaq var, dəyərləndirmək. Dəyərləndirmək də deyil, idraki taksonomiyaya görə anlamaqdır. İndi təfəkkürü tapaq. Təfəkkürə görə tənqidi təfəkkür olar, yoxsa məntiqi təfəkkür? Əlbəttə ki, şagirdin misal məsələ həll etməsi məntiqi təfəkkürə əsaslanır. Cavabımız da olacaqdır A variantı, anlamaq və məntiqi təfəkkür. Pifaqor teoreminə görə tərəfi 9 sm və 11 sm olan düzbucaqlı üçbucağın hipotenuzunu tapın. Təfəkkürə görə məntiqi təfəkkürdür, idraki sahəyə görə anlamaqdır. Cavabımız da olacaqdır 7-ci sualda A variantı. Keçid edək növbəti suala. Yenə də bizdən uyğunluğu müəyyən edin deyir. Baxaq və uyğunlaşdıraq.
Diaqnostik qiymətləndirmə, formativ qiymətləndirmə, summativ qiymətləndirmə. Şagirdin mövzu ilə bağlı ilkin bilik və bacarığı haqqında məlumat verir. Baxın müəllimlər, ilkin bilik dedi burada. İlkin bilik varsa, biz ilkin bilik və bacarığını biz bunu harda öyrənmişdik? İlkin biliyi bizə diaqnostik qiymətləndirmə verirdi. Qarşısına A-nı qeyd eləyək. Daha sonra keçirilmiş müddət ərzində şagird nəyi nə dərəcədə öyrəndiyini ölçür. Ölçünü biz bölmə ərzində şagirdin nə öyrənibdir? Bizim bunu qeyd etməyimiz, belə deyim, summativ qiymətləndirməyə aid olacaqdır. B-ni də bu hissədən qeyd edək. Əsas elementlərindən biri konstruktiv rəydir. Konstruktiv rəy olması motivasiya edici rəy, təsvir edici rəy ola bilər, bu konstruktiv rəy ola bilər. Biz bunları harada öyrənmişdik? Formativ qiymətləndirmədə cavabımız olacaqdır C variantı. Yəni, daha doğrusu formativin də qarşısından C-ni qeyd edirik. İndi baxaq. 1-də A, 2-də C, 3-də isə B. Bəli. Cavab olacaq C variantı. Elə biraz öncə demişdim, düzdə çıxdı. Çıxaq, baxaq indi 9-cu suala. Yoldaş qiymətləndirilməsi ilə bağlı fikirlərdən hansı yanlışdır? Formativ qiymətləndirmə zamanı istifadə etmək məqsədə uyğundur. Elə yoldaş qiymətləndirməsini biz formativ qiymətləndirmə zamanı istifadə edirik. Bəli, doğrudur. Nəticələri yekun qiymətləndirməsinə təsir edir. Bu qalsın, bunun sonuna baxarıq. Rubliklər əsasında həyata keçirilə bilər. Doğrudur. Qrup işi zamanı müəllim qarşılıqlı qiymətləndirilməsində istifadə etməsi səmərəli olur. Doğrudur. Qarşılıqlı qiymətləndirmə zamanı şagirdlərin tənqidi təfəkkürü inkişaf edir. Bu da doğrudur. İndi bizdən yanlış olanı istədi. Yanlış olanda nəticələri yekun qiymətləndirilməsinə təsir edir. Yoldaş qiymətləndirilməsinin nəticələri uşaqların yekun qiymətləndirilməsinə təsir etmir. Yanlış olan olacaqdır B variantı. Baxaq növbəti 10-cu suala. 10-cu sualda da yenə də cədvəldir. Cədvələ əsasən uyğunsuzluğu istəyir. Müəllimlər, hər sınaqda mən bunu dəfələrlə vurğulayıram ki, mənimsəyəsiniz. Yəni, məqsədim sizi bunun vərdiş halına keçirməkdir. İlk olaraq şərtə baxırıq. Şərtə baxmaq mütləqdir. Ödənişli dərsimizdə də sınaq tərtib edirəm. Müəllimlər baxır, doğrudan doğrunu, yanlışdan yanlışı. Şərtə diqqət yetirmirlər. Şərtdə bizə deyir uyğunsuzluğu. Uyğunluq dediyi təqdirdə biz doğrudan doğru, yanlışdan yanlışı seçə bilərik. Amma uyğunsuzluq deyəndə bunun tam əksi olacaq. Yəni biz burada götürməliyik yanlışı, yanlışın altından isə doğrunu tapmalıyıq. Baxaq. Rubliklərdən təkcə müəllim qiymətləndirilməsində deyil, şagirdin özünü qiymətləndirilməsində və yoldaş qiymətləndirilməsində istifadə edə bilər. Doğru yanaşmadır, qarşısından plus qoyduq. Layihə işini yalnız rubliklərlə deyil, qiymətləndirərkən effektiv olur, yanlışdır. Qiymətləndirmənin üstünlüyündən biri ondadır ki, tapşırıq və bacarıqlar meyar üzrə qiymətləndirilməsində qiymətləndirmənin üstünlüyündən biri ondadır ki, tapşırıq və bacarıqları meyar üzrə qiymətləndirilməsinə şərait yaradır. Doğrudur. Holistik rubrik bütün meyarları həm eyni anda, həm də detallı şəkildə holistik rubrik bütün meyarları həm eyni anda, həm də detallı şəkildə apararaq qiymətləndirməyə xidmət edir. Bunu isə yanlış götürürük. Baxaq indi variantlara. Variantlarda isə müəllimlər biz nə edirik? Doğrudan yanlışı seçdiyimizə görə 2-ni götürdük. Yanlışın altından bizə düz lazım idi və düzü də 3-ü götürdük. İndi baxaq variantlara. 2 və 3-ü. 2, 3. 2 və 3. Cavabımız elə A variantındadır. Cavabımız olacaq A variantı. 2 və 3-ü variantlarda yığdıq. Doğru, yanlış, burada da doğru, yanlış olaraq qeyd elədim. İndi baxaq müəllimlər növbəti sualımıza. Növbəti sualda bizdən nəyi tələb edir? Amma müəllimlər, burada bir əmmamız var. Burada bir əmmamız var. Bu sualı mən izah verməyəcəm. Bunları sizin həvalənizə buraxıram ki, bu sualın cavabını siz özünüz qeyd edəsiniz və rəy bölməsində yazırsınız. Mən isə kimin düz, kimin yanlış olduğunu
təbii ki, baxacağam mütləq şəkildə. Suallar bu qədər müəllimlər. İnşallah ki, sizlərə faydalı oldu və növbəti videolarda da bu cür sınaqların, imtahana qədər bu cür sınaqların gəlməsini istəyirsinizsə, kanala abunə olursunuz, həmkarlarınızla paylaşırsınız. Hər birinizə uğur olsun. İmtahana qədər də bunu davam etdirəcəyəm. Sağ olun, salamat qalın.